Günəşin sönən şüalları uşaqların əlindəki fənərlərə əvəz edilir. Suni işığın gündüz işığına əvəz etdiyi alatoranlıq çağındayıq. Sargent bu rəsmində günün çox xoş və valideci gözəl vaxtlarını çəkib. 1885-86-cı illərdə hazırlamış bu əsərin adı: qərənfil, zambaq, zambaq güldür. Əsərin çox poetikadı var və addakı təkrar bizə rəsimdəki təkrarlanan formalar və işıq haqqında ipucu verir. Bütün kətanın ortası boyunca soldan sağa düzülmüş yapon fənərlərinə baxın. Onlar çubuqdakı qeydlərə bənzirlər. Biz də onu bir ucdan digərinə oxuyuruq. Bununla belə gözlərimiz zaman-zaman başqa şeylərə baxmağa dayanır. Çünki burada baxlası çox gözəl şeylər var. Bu çox parlaq, zəngin bir sətdir. Sətdə boyadan sergeant qədər məharətlə istifadə edən rəssam azdır. Rəssam sətər fırçasından istifadə edərək qızıl gülləri, aşağıda qəranfilləri, Yapon fənərlərindəki naxışlı xətləri, daxildən zəif işıqlandırma ilə oynayan mavi kölgəni necə yaratdığını görürük. Bu şəkildə maraqlı gördüyüm bir şey odur ki, parlaq olmasını gözlədiyiniz ərazilər işıqlandırılmır. Hər şey alaqaranlıqdadır. Uşaqların üzlərinin işıqlanacağını, mimikalarını görə biləcəyimizi gözləyirdik, amma rəssam diqqətini burada cəmləmiyib. Rəssam bütün səthini dekorativ və gözəl xoş görünməsinə diqqət yetirib. Yaşıl araqaranlıqda ancaq fənərlərin işıqları görünür. Katan həqiqətən hamardır. Açıq aydın burada Yapon çaplarından təsirlənmə var. Uşaqların ayaqlarının yanındakı çiçəklər ən kiçiktir. Sonra şəkildə biraz yuxarıda baxdıqda böyük zəmbəklərin yüksəldiyini görürük. Bu adətən şəkillərdə gördüklərimizin əksidir və arxa planda qarşıda görünən obyektlərin təsirini yaradır. Təbiət Uşaqlıq, məsumluq bir araya gəlsə də bu əsər 19-cu əsr üslubunda çox cazibədar bir tablodur. 19-cu əsr nümunəsidir. Biz rəsmdə əsl mövzunu görmürük. Yalnız işığın keyfiyyətini və rənglərinin ahəngini, yaşıl, şaftalı tonları, çəhrayı və ağ rəngləri görürük. Biz bu üslubu 19-cu əsrin ikinci yarısında İngilis rəssamlığında müşahidə edirik. Məsələn, Albert Murun rəsmləri. Onun əsərlərində rəsmin əsas mövzusu rənglərin harmoniyası idi. Bu bədii üslub estetik hərəkət adlanır. Bu tarixin ağır mövzularından azad olan və rəssamlığa, rəngkarlığın gözəlliyinə diqqət yetirən bir hərəkətdir. Ən çox diqqət yetirilən nüanslar onun forması, izləri və rəngləridir. Ağla dərhal Vistlər kimi sənətçilər gəlir. Abstraksiyanın başlanğıcı üçün bu şəklin əhəmiyyətini görə bilərik. İncə sənət əsərinə onu real dünyadan əks etdirdiyi və ya təkrarladığı üçün deyil, bədii şəkildə yaradıldığı üçün baxırlar. Sergent bu əsəri açıq havada, öz bağında çəkib. Rəsimdə ton və formaların düzgün ifadəsinə diqqət yetirmişdir. Düşünürəm ki, toranlıq vaxtı qaranlığa çevrilmək üzrədir. Modellər isə balaca uşaqlar olduğundan, rəssamın tonları və formaları düzgün əldə etməsi çətin olub. Mən onu İngiltərədəki bağında təsəvvür edirəm. Işığın düzgün olmasına, hər şeyin harmoniyasında olmasına diqqət yetirir və hər birini də kətana köçürür. Görünür uşaqların bütün diqqəti əllərindəki yapon fənərlərinin ışığında dır. Onların bu marağı bizi rəsm əsərinə cəlb edir və rəssamın bizə təqdim etdiyi bu gözəl və təntaraqlı vizuallıqda yer almağa imkan verir.